Bugün de garebe hissin içindeyim. Yine de Mayın 8'idi. Ama bugün bir insan liyakatinin, bir milli gurur seviyemizin en uca, en şuşa yerindeyim. Ve bu dakikalarda Şuşa'da birinci Beynəlxalq Kulinariya Festivalı geçirilir. Eşidin ve Agahlun, birinci Beynəlxalq Kulinariya Festivalı başladı. Buyurun buyurun Fokaslan. Şuşa rayonu bütün Azerbaycan'ı, bütün Türkiye'ni ve dünyanın hepsinin gelip görmesi lazım gerçekten. Bu bəxtəvər süfrəyə mən həm də ilahi Ramazan masası, Allahın ziyafət süfrəsi tək baxıram. Sanki müxtəlif xalqlar öz mətbəxini şəhadət ehsanı tək bu səmavi şəhərin sanki bütün meydanları boyaçıb. Və mənə əsrarəngiz kəsdə maraqlı olan bir əlamət də bilirsiniz nədir? Yenə də Şuşaya yağış yağır. May ayının 7-sində başlayan yağış ara bir kəsir, sonra davam edir. Bu yağışın altında heç bir sətiraltılıq yoxdur. Bu yağışda Bünyəminin ya Bənyəminin batıq səsi də yoxdur. Bayram ovqatı, ruh paradı var. Albertin də ruhu buradadır, ağasının da, Ramizin də, Yaşarın da. O günlər canını qoyub gedən hər bir şəhidimizin ruhudur. O ruhlar da Şuşanı geri qaytaran, Şuşanın alınması əməliyyatını ağla sığmaz fədakarlıqla həyata keçirən Müzəffər Ali Başkomandan İlham Əliyevin döyüşçülərin aldığı qisasın başına nəhəng bir pirok, nəhəng qələbə tortu kimi toplaşıblar. Bu beynəlxalq mətbəxlərdən, bu xörəklərdən, bu təamlardan mübarək ruh paylar ayrılmışdı. Başında çatlasın canım. Həm, ən yaxın tariximizdə bir Şuşa süqutu var idi. Bugün isə ortada bir Şuşa sübutu var. Bu sübutun içində biz varıq. Əfsanəvi döyüşçülərimizin qələbə ruhunun xilas etdiyi, qürurlandırdığı biz. Biz qələbə payımızı, zəfər ehsanımızı bax bu Beynəlxalq Kulinariya Festivalı ilə rəmzən bütün dünya ilə bölüşürük. Gördüyünüz kimi şəkil pisidir. Yəni şamalıdır, alça türküsü, quyruğu, sonra boyun ətidir. Şuşa